inanılmaz. Demek keçən seminarımız SCOMI haqqında, SCOMI'də oldu, bizdə biotip tədqiqatlara giriş və sizlərin istəyinə bu dəfə patologun bir gün adlı konferans keçirməyə nəzər aldıq və Camal müəllimə təşrif elədik. Camal müəllim çox sağ olsun qəbul elədi bu təşrifimizi. Əvvəlcə Camal müəllim haqqında bir qədər məlumat verək. Camal müəllim 1995-2005-ci illərdə Tibb Universitetin Pediatriya Fakültəsini bitirib, daha sonra 2005-2006-cı illərdə patoloji anatomiya ixtisası üzrə internat ixtisası üzrə ixtisaslaşıb, 2006-2008-ci ildə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyində həkim patoloq anı. Səsin gəlmir, Rəşad. Üzrünü sayın. Bu dəfəki webinarımız, keçən dəfə bilirik ki, webinarımız oldu biotibbi tədqiqatlara giriş tələbələr üçün. Bunu biotibbi tədqiqatlara giriş və siz orada iştirak elədiniz və sizin istəyinizlə bu dəfəki konferansımız patoloq anatomlar haqqındadır və konferansın adını da deməsinə patoloq anatomun bir günü qoyduq və Camal müəllim çox sağ olsun qəbul elədi təşrifimizi. Camal müəllim haqqında əvvəlcə qısa məlumat verək. Camal müəllim 99-2005-ci illərdə Altun Pediatriya Fakültəsini bitirib, 2005-2006-cı illərdə patoloji anatomiya ixtisası üzrə internatura ixtisası alıb, 2006-2008-ci illərdə Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyində həkim patoloq anatom, 2008-ci ildən hal-hazırda da Altun Patoloji Anatomiya Kafedrasının assistenti, 2009-2011-ci illərdə Mərkəzi Neftçilər Xəstəxanası, 2011-2009-cu illərdə isə Dövlət Sərhəd Xidmətinin hospitalında patologiya laboratoriyasının rəhbər vəzifəsində çalışmışdır. 2019-cu ildən hal-hazırda isə Bakı Patologiya Mərkəzinin rəhbəridir. Camal müəllim 2008-2010-cu illərdə İstanbul Tibb Universiteti, Süleyman Dəmirəli Universiteti, Diskapi Erektim və Araşdırmalar Xəstəxanasında müvafiq şöbələrdə təcrübə kursu keçmişdir. Ümumi olaraq 150 elmi məqaləsi və bir kitab bölümünün rəhbəridir. Hal-hazırda ağız suyu vəzlərinin işlərində inci iynəli aspirasiyon sitologiyanın spesifik diagnozun təyinində rolu öyrənilir. Əgər Camal müəllim istəyirsə, başlayaq artıq sizə söz verək. Bütün tələbələrdən xahiş edirik ki, mikrofonları bağlasın, suallar olduqda saat bölməsini yazsın və webinarın aktiv keçməsində daha çox sual cavabda iştirak edəsinlər. Buyurun. Təşəkkür edirəm, Rəşad. Həm bu gözəl girişə görə, həm bu təklifi edədiyinizə görə, həm sənə, həm AzərMDS-ə, deməli, öz təşəkkürünüzü. Təşəkkür. Sözümüzü Rəşad mənə deyəndə ki, ilk dəfə belə bir layihəmiz olub artıq və ikincisini hamı patoloji anatomiya ixtisasını, patologiya ixtisasını daha dəqiq desək, maraqlanır və bunun nə olduğunu bilmək istəyir. Mənə çox təəccüblü gəldi, çünki siz də yəqin ki, razılaşarsınız ki, çox populyar bir ixtisas deyil, çox az seçilir, bunun da müəyyən səbəbləri var. İndi bugün istəyirəm ki, onu sizlə danışım, onu müzakirə eləyək. Mən daha çox bu tip mitinglərin interaktiv olması tərəfdarıyam. Yəni, istədiyiniz zaman, əslində bilmirəm, əgər Rəşad da etiraz edəmirsə, formatımıza tərs deyilsə, hər kəs istədiyi sualı istədiyi zaman verə bilər. Yəni, o anda cavablı cavablandıra bilər, daha şey olar, daha faydalı olar, interaktiv olsa. Mən bugün sizə əlbəttə ki, patologiya ixtisası haqqında geniş-geniş can sıxıcı məlumatlar verməkdənsə, sizin də tələbə olduğunuzu və gələcəkdə bu ixtisası bəlkə ola bilər ki, seçmək istədiyinizi nəzərə alaraq bu çərçivədə bir çıxış hazırlamışam. Ümid edirəm ki, sizin üçün faydalı olar və siz öz suallarınıza bu çıxışdan sonra cavab taparsınız. Üzr istəyirəm. Ekranın demonstrasiya etməyə çalışıram.
Hal-hazırda ekran görünür mü Hamıda? Yaxın Ali. Ah kimi görünür. Ah görsəndir. Prezentasiya görsəndir. Prezentasiya görünmür. Bəs indi? Bəli, görsəndir. Hı-hı. Rəşad mənə dedi ki, Patolqun Bir Günü adlı bir çıxış hazırlayım. Mən də həqiqətən bir gün içində bir patolq nə edə bilərsə, onları sizlə bölüşəcəm bugün. Əvvəla onu qeyd edim ki, mən evdən qoşuluram bu iclasa və bizim evdə iki uşaq var, sizə qismət olsun gələcəkdə. Onlar hər an səs gül sala bilərlər, ona görə bunu üzrlü hesab edin. Amma çalışacağım ki, maksimum biz bizə olaq, yəni bizi bölməsinlər. Patolqun gündəlik iş rejimi əslində bəlkə də bir çox təbabətin digər ixtisaslarına görə biraz daha rahat bir iş rejimimiz var. Bizim avantajlarımız və dezavantajlarımızdan danışanda əslində buna toxunacağım mən. Amma əlbəttə ki, bizdə də müəyyən gərgin günlər ola bilir. Hər gün bilirsiniz ki, eyni cür olmaya bilər. Amma ortalama olaraq bir patoloqun iş günü, məsələn, bir cərrahın ya da bir reanimatoloqun ya da bir təcili tibbi yardım həkiminin iş günündən çox-çox daha rahatdır. Mənə elə gəlir. Bizim iş günümüzün içində hansı prosedurlar yer ala bilər? Makroskopik müayinə aparacaq biz. Bunun nə olduğunu danışacaq bu barədə. Mikroskopik müayinələr aparırıq. Təcili müayinə və yaxud da frozen section dediyimiz müayinələr aparıla bilər. Bu, bizim iş rejimimizi yeganə poza biləcək və təcili aparmalı olduğumuz bir müayinədir. Gün içində biz konsultasiyalar aparırıq öz həmkarlarımızla. Bunu ya bir yerə yığışıb edirik, ya da hal-hazırda internetin bizə təqdim etdiyi, texnologiyamıza təqdim etdiyi nemətlərdən istifadə edərək sosial mediada və yaxud da WhatsApp qruplarında da edə bilirik artıq. Bütün mərkəzlərdə olmur, amma bəzi mərkəzlərdə, elmi tədqiqat mərkəzlərində, dövlət müəssisələrində autopsiyalar aparılır. Bu da patoloqun iş gününün bir hissəsidir, hər gün olmasa da. Və əlbəttə ki, daima özümüzü yeniləməyimiz üçün lazım olan elmi tədbirlər, bunlar yenə hər gün olmasa da, bizim gündəlik olmasa da iş rejimimizin bir hissəsidir. Makroskopik müayinə nədir? Bir patoloqun iş rejiminin əsas hissəsini təşkil edən bir prosedurdur bu. Makroskopik müayinə bizim müayinəyə aldığımız toxuma nümunələrinin, yəni patologiyanın əsas müayinə obyekti olan insan orqanizmindən alınmış toxuma nümunələrinin makroskopik, yəni adi gözlə müayinəsidir. Bu şəkillər hamısı mənim hal-hazırda çalışdığım Bakı Patologiya və rəhbər olduğum Bakı Patologiya Mərkəzində çəkilib. Düşünürəm ki, model ola biləcək bir laboratoriyada, özüm işlədiyim üçün demirəm, amma həqiqətən də model ola biləcək bir laboratoriyada, həm təchizatı ilə, həm işin təşkili ilə. Makroskopi kabini dediyimiz belə bir kabin var. Burada əslində sadə bir kabin kimi görünsə də, içində bir çox funksiya yerinə yetirən bir robot kimi düşünün. Bilirsiniz ki, o biopsiya nümunələri xüsusi formalin dediyimiz məhlulun içində göndərilir və o çox kəskin bir qoxuya malikdir. İnsanın işləməyinə mani ola bilir. Uzun müddət bir otağa dolduqdan sonra onu təmizləmək çətin olur. Bu kabinlər xüsusi havalandırma ilə təchiz olunub və o formalin qoxusunu sorub aparır və bizim hər hansı bir işləməyimizə mani olmur. Bundan başqa burada gördüyünüz həssas
düğmeler var. Makroskopik muayeneni apardığımız zaman bu bilirsiniz ki müxtəlif orqan və toxmalar ola bilər. Əlimiz qanlı ola bilir. Bəzən bağırsaq nümunələri gəlir. Bağırsaq möhtəviyyatı ilə bulaşır makroskopik muayeneni etdiyimiz zaman əlimiz. Belə halda əlbəttə ki bizim toxunaraq nə isə idarə etməyimiz həmin nahiyənin çiklənməsinə səbəb olur. Ona görə burada həssas düymələr var. Uzaqdan deməli toxunmadan, yəni biz müxtəlif işləri idarə edə bilir. Məsələn, suyun açılıb bağlanılmasını, havalandırmanın açılıb bağlanılmasını, işığın yandırılıb söndürülməsini və bir çox proseduru bu şəkildə idarə edə bilirik bu kabində. Ona görə bu kabin patologiya laboratoriyasının əsas, belə deyim, ilkin mərhələdə işini icra edən bir robot kimidir. Burada gördüyünüz kimi, deməli, köməkçilər olur makroskopik müayinədə. Nə üçün lazımdır bu köməkçilər? Bizim müayinə etdiyimiz bioloji obyektləri, yəni toxuma nümunələrini makroskopik təsvir ediblər. Yəni biz onlara deyirik ki, makroskopik adi gözlə görə biləcəyimiz şeylər nələrdirsə artıq. Həmin spesimenin ölçüləri, ağırlığı, ondan sonra rəngi, əgər lokal bir dəyişikliyi varsa hər hansı bir yerində, həmin lokal dəyişikliyin hansı xarakterdə olduğunu və s. Kompüterdə, deməli, müvafiq xəstənin kodu ilə qeyd edirlər. Sonra biz lazım olan nümunələri alırıq və bu gördüyünüz plastik kasetlərin içinə yerləşdiririk və bu plastik kasetlər sonra laboratoriyaya verilir və mikropreparatlar hazır olana qədər onlar müəyyən işləmlərdən keçirlər. Makroskopik müayinədə qeyd etdiyim kimi müxtəlif növ materiallar gələ bilər əlimizdə. Bütöv bir mədədən tutmuş, çox kiçik endoskopla alınan millimetrlik biopsiyalara qədər deməli bu makroskopik müayinədən keçirilir və onların müvafiq təsviri verilir. Burada məsələn bir bağırsaqdan alınmış bir şiş var, bir mədə var, bir limfa düyünü var, kəsik səthini görürsünüz, doğranıb artıq limfa düyünü. Endoskopik rezeksiya ilə alınan bir bağırsaqdan alınan yenə bir şiş var. Burada da yenə bir ağız suyu vəzi deməli şişi var. Və gördüyünüz kimi bunların da müvafiq şəkildə fotoqrafiya olunur. Foto ilə deməli bunlar arxivlənir. Makroskopik materiallar görünüşü. Alınan bu kasetlər xüsusi cihazlarda, təqib cihazları dediyimiz cihazlarda susuzlaşdırılır və ondan sonra onlar belə parafin qəliblərin içinə bərkidilərək, bax bunlar toxuma nümunələridir, bərkidilərək mikrotom adlandırdığımız xüsusi cihazlarda mikronluq kəsiklərlə deməli kəsilir və şüşələrin üstünə, əşya şüşələrinin üstünə yığılır. Ondan sonra xüsusi bir cihazda boyanır. Xüsusi boyalarla ondan sonra da xüsusi bir cihaz vasitəsilə örtülür və mikroskopik müayinəyə hazır vəziyyətə gətirilir. Yəni, həkimin rolu burada haradadır? Makroskopik müayinəni aparır, sonra o aldığı nümunələri laboratoriyaya təhvil verir, bir də mikro preparatlar hazır olduqdan sonra onları laboratoriyadan təhvil alır və mikroskopik müayinəni aparır. Toxuma nümunələrlə birlikdə laboratoriyaya bioloji mayələr də gələ bilər. Yəni, bədəndən alınan bütün növ bioloji mayələr. Bu, onurğa beyni mayəsi ola bilər, qarın boşluğundan, levra boşluğundan alınmış mayə nümunələri ola bilər, sidi ola bilər. Bunların da yenə sitopatoloji müayinəsi patologiya laboratoriyasında həyata keçirilir. Bu cihazlar həmin o mayələrdə hüceyrələri əldə etməyimizə kömək edən cihazlardır, sentrifugalardır, cell spindir və s. Bunlar da sitoloji müayinələrdə gördüyümüz mikroskopik görüntülərdir. Mikropreparatlar hazır olandan sonra mikroskopun köməkliyi ilə biz bu mikropreparatları müayinə edirik və
burada gördüğümüz mikroskopik değişikliklere esasen müeyyen bir diagnoz tertip edirik ya da diagnozun tertip olunmasında klinisiste kömək edirik. Burada ne nəticə çıxır? Patologiya bir diagnostik prosedurdur. Yəni patologiya sahəsi diagnozun təyin olunması üçün fəaliyyət göstərir. Və əlbəttə ki, təkcə diagnoz deyil, bir çox hallarda xəstənin prognozunun, müalicənin şəklinin təyin olunması üçün istifadə olunan bir müayinə metodudur. Bu əlbəttə ki, müasir bir deməli, mikroskopik müayinə kompleksidir. Fotokamera ilə mikroskop, fotokamera ilə təchiz olunur və bu fotokameradan ekrana görüntünü ötürə bilirik. Bəzən düşünürlər ki, biz ekrandan baxıb müayinə edirik ya da ekrandan, monitordan baxıb müayinə etmək daha müasir bir üsuldur. Bu belə deyil əslində. Hər nə qədər biz bu görüntünü monitora ötürə bilsək də, bu sadəcə elmi məqalələr üçün, rəylərimizə əlavə etmək üçün mikroskopik şəkillərin çəkilməsinə kömək edir. Siz də razılaşarsınız ki, insan gözünün pikseli, nə qədər də texnika inkişaf etsə də, insan gözünün pikseli qədər görüntünü ötürə bilmir monitora. Ona görə də biz bütün müayinələri istisnasız olaraq mikroskopa baxıb aparırıq və bütün mikroskopik preparatlar, mikroslaytlar hamısı insan gözü ilə mikroskopda baxılıb müayinə olunur və ondan sonra rəy verilir. Mikroskopik görüntüsü orqan və toxmalara görə əlbəttə ki, dəyişir, xəstəliyə görə dəyişir. Hər bir xəstəliyin spesifik morfoloji görüntüsü var, hər bir orqanın normalda və xəstəliyi zamanı spesifik görüntüsü olur. Bunların əlbəttə ki, hamısı patoloqun beynində bir arşiv kimi toplanır və biz mikropreparata baxdığımız zaman bu arşivdən istifadə edib diagnozu təyin edirik və belə bir rəy hazırlanır. Rəydə gördüyünüz kimi bütün laborator rəylərdə olduğu kimi bir pasport hissə olur. Burada xəstənin pasport məlumatları, klinik diagnozun nə olduğu, yəni klinistin nə düşündüyü və yaxud da radioloji müayinə aparılırsa, radioloji müayinənin xüsusiyyətləri, materialın alınma şəkli, alınma vaxtı kimi nüanslar, xəstənin yenə xəstəyə verilən kod, müayinənin kodu və s. yazılır və burada da gördüyünüz kimi bu makroskopik şəkil, mikroskopik şəkil, makroskopik təsvir, mikroskopik təsvir qeyd olunur və bir rəy əlavə olunur deməli rapora. Rutin müayinə ilə birlikdə immun histokimyəvi və histokimyəvi müayinələr də aparılır patologiya laboratoriyasında. Müəllimin deyilsə internetində problem oldu. Günündə müəllimin internetində problem var, ola bilsin ondan da. Mən immun histo kimyəvi yerdə dondu. İmmun histo, histo kimyəvi. Tamam. Həmən slaytda. Tamam. Bu slaytda dondu. İndi hamı eşidir məni? Bəli, eşidirik. Amma slayt yoxdur.
dinleyeceğim. Aha, düzeltelim. Görsen de ben. Deməli, immunistokimyəvi müayinə vasitəsilə biz birincili mənbəyini bilmədiyimiz bir şişin hardan gəldiyini, eyni zamanda bir şişin nə qədər sürətlə böyüdüyünü ölçə bilərik və bunu təyin edə bilərik. Bunun üçün bizə kömək edir. Patologun normal iş günündə olan müayinələrdən biri də təcili əməliyyat daxili müayinə və yaxud da frozen section dediyimiz müayinə metodudur. Bu zaman xəstə əməliyyatda ikən və biz telefon vasitəsilə rəyimizi cərraha bildiririk ki, burada bəd xasiyyəli bir şiş var, burada xoş xasiyyəli bir şiş var və yaxud da cərrahi sərhədlərdə şişin davam edib etməməsi ilə əlaqədar cərraha fikirlərimizi bildiririk və cərrah da buna əsasən əməliyyatın sonraki gedişatını təyin edir. Konsultasiya saatları yenə bir patologun gününün bir hissəsidir. Konsultasiya üçün bayaq da qeyd etdim. Əlbəttə ki, sosial mediyadan elektronik konsultasiya da eləmək mümkün. Amma aparılan konsultasiyalarda konsultasiyanı edən həkim məsuliyyət daşımır. Amma konsultasiyalar üçün belə bir mikroskopumuz var, çox başlı mikroskop deyilər. Bu həm də eyni zamanda tədris məqsədi ilə istifadə olunur. Bu mikroskopda eyni anda 5 həkim, bizdəki 5 başlı mikroskopdur, daha çox ola bilər. 10 həkim, 15 həkim bir yerdə eyni mikropreparatı dəyərləndirib öz fikirlərini deyə bilərlər. Bu xüsusilə mübahisəli hallarda, mübahisəli diaqnozlarda tətbiq etdiyimiz bir metoddur və uğurla tətbiq olunur. Xəstənin yekun diaqnozunun doğru təyin olunması üçün çox mühüm bir müayinə metodu və köməkçi bir metoddur eyni zamanda. Autopsiyalar, ölkəmizdə özəl laboratoriyalarda autopsiya aparılma icazəsi yoxdur, amma dövlət müəssisələrində məhkəmə tipi şey mən orada çalışdığım vaxtda mənim il ərzində müayinə etdiyim autopsiya sayı təxminən 10 autopsiyadan ibarət idi. Amma il ərzində baxdığım biopsiya sayı təxminən 4000-5000 idi. Yəni bu qədər bir fərq var arada. Bütün dünya ...300-400 olan bu say hal-hazırda 30-40 edib. Bəli, buyurun. Mənim internetdə deyəsəm problem var. Sizdə də səs donu. İstəsəniz kameraları söndürək, bir qədər kömək eləsin. Biz ancaq ekran duyansın, internet donmasın. Olar. Buyurun. Mən yenidən başlayayım, yoxsa davam edeyim? Siz arada dondu patoloji anatomiya bildiyinə girəndən, bu şəkil gələndən dondu, slayt gələndən. Bu hissəni təkrar edəyək onda.
autopsiyalardan danışırdım, meyit muayenelerinden danışırdım. Meyit muayeneleri özel müəssisələrdə ölkəmizdə icazə yoxdur aparılmasına, yalnız dövlət müəssisələrində, o da məhkəmə tibbi ekspertiza və patoloji anatomiya bildiyinin şöbələrində hal-hazırda aparılır. Və bütün dünyada olduğu kimi bizim ölkəmizdə də tibbi texnikanın inkişafı ilə birlikdə autopsiyalara tələbat kəskin şəkildə azalır. Çünki klinik mərhələdə artıq xəstələrə diaqnoz qoyulur və autopsiyanın aparılmasına, diaqnozun doğrulanmasına ehtiyac qalmır. Müqayisə üçün demək istəyirəm, 90-cı illərin əvvəllərində mən işlədiyim şöbədə autopsiya sayı 300-400 ədəd olurmuş. Amma hal-hazırda mən işlədiyim dövrdə daha doğrusu 30-40-a enib, yəni 10 dəfə azalıb təxminən. Və autopsiyalar bir patoloqun işinin çox az bir hissəsini təşkil edir onsuz da. Əgər yenə müqayisə üçün deyirəm, mənim orada işlədiyim dövrdə il ərzində 10 dənə autopsiya aparırdımsa, bunun qarşılığı olaraq təxminən 4000-5000 biopsiya baxırdım il ərzində. Yəni bu qədər bir fərq var arada. Və əlbəttə ki, autopsiya prosedur olaraq bir biopsiya müayinəsindən daha fiziki olaraq həm də baxmaqdan ağır bir işdir. Əlbəttə ki, autopsiya istəmir, həm çox vaxt apardığı üçün, həm də baxmaqdan ağır bir işdir. Benim sesiniz geldi. Sizin ses gelmiyor. Eşidirsiniz siz? Aha, indi geldi. Herhalde internette bir problem var. Ben yine de yokladım. Bizde sanki bir problem görmürüm ben internette. Niye böyle olur bilmirəm. Olabilir ben problem değil. Siz hal-hazırda ekranı görürsünüz. Bəli, görürsünüz. Slaydı görürsünüz. Aha, slaydı görürsünüz. Tamam. Və bu tendensiya ilə birlikdə autopsiyalarda bilirsiniz ki, 3 boşluq açılır. Kəllə boşluğu, qarın boşluğu, döş boşluğu minimal olaraq. Virtual autopsiyalar və eyni zamanda minimal invaziv autopsiyalar tətbiq olunmağa başladı bütün dünyada. Biz də bəzi autopsiyalarda bunu tətbiq etmişdik, bu metodlar. Bunlar sitoloji müayinələrin tətbiqi kiçik autopsiyalardır və sonra bunu bir kitab bölümü halına gətirdi. Nobel tip kitab evindən türkçə yayınlanan mənim çox hörmətli müəllimim Professor Dr. Binnur Önal'ın redaktorluğu altında çıxan bir kitabıydı. Onun bir bölümü də postmortem sitoloji texnikası ilə əlaqədar idi və bu müəllif, bu bölümün müəllifi mən oldum. 15 səhifəli bir bölümdür. Burada öz təcrübəmizi bölüşmüş olduq. Deməli, autopsiyalarda sitoloji müayinələrin tətbiqi ilə əlaqədar təcrübəmizi bu kitabda bölüşdük. Patoloji laboratoriyasında əslində iş çox uzun olmur. Yəni, düzgün planlaşdırılırsa, düzgün şəkildə icra olunursa, çox uzun olur. Bəzən bizim də işimizin uzandığı vaxtlar olur. Burada əziz dostum Anar Əliyevlə bir telefon söhbətindən sonra o işdə olub olmadığını soruşmuşdu. Mən də bu şəkli ona göndərmişdim. Hava qaralıb və mən hələ də işləyim. Təxminən saat 10-dur burada. Bəzən çox yoruluruq, işdə dincəlmək istəyirik, amma iş yoldaşlarımız bizə gördüyünüz kimi imkan vermirlər. Elmi tədbirlər, yenə düşünürəm ki, bütün həkimlər də belə dərsində, yəni bu patologiya üçün spesifik bir şey deyil. Bir patologun da gününün bir hissəsi hər gün olmasa da elmi tədbirlərdir və yaxud da ardıcı olur.
olarak birerse elmi tedbirlerde geçebilir. Elmi tedbirlerimizi teşkil eden üç mühim asosiasiya var ki, üç mühim kurum var dünyada. Onlardan deməli Beynəlxalq Histologiya Akademiyası, bu mənim demək olar ki ikinci ailəm və peşə ailəm deyim. Mənim peşə ailəmdir. Mən sitopatoloji müayinələrlə daha çox məşğul oluram və Dünya Histologiya Akademiyasının da 2018-ci ildən üzvüyəm. Avropa Patologiya Dərnəyi, bunun da içində, bunu da üzvüyəm və bunun içində alt işçi qruplar var. Yenə uropatologiya, baş boyun patologiyası və sitopatologiya işçi qruplarının üzvüyəm. Bir də ağız suyu vəzləri ilə məşğul olduğum üçün beynəlxalq oral və maksilofasial patologiya deməli asosiasiyasında üzvüyəm və bu qurumların bütün iclaslarında iştirak edirəm. Bu elmi tədbirlər əlbəttə ki, beynəlxalq əlaqələrin qurulması, beynəlxalq layihələrdə iştirak və eyni zamanda əlbəttə ki, daima yenilənən tibbi bilikləri yeniləməyimiz üçün mütləqdir və vacibdir. Bu bizim tədbirlərimizdən olan bəzi fotoşəkillərdir. Şəkillərdən də görə bildiyiniz kimi, heç də biz əgər elmi tədbirdə iştirak etmək üçün gediriksə, bütün günü o elmi civaslar deyil, bunun bir sosial tərəfi də olur. Gördüyünüz kimi öz həmkar, dünyanın dörd bir yanından gələn öz həmkarlarımızla vaxt keçirdirik. Onların bir çoxu ilə çox sıx ailəvi dostluq münasibətlərimiz var və əlbəttə ki, bunlar işin belə deyək, rahat tərəfi, bizim işimizin rahat tərəfi və əyləncəli tərəfidir və bu iclaslara getmək üçün də bizim üçün bir stimul təşkil edir eyni zamanda. Təəssüf ki, mart ayından etibarən bilirsiniz, pandemiya ilə əlaqədar olaraq biz artıq bu şəkildə canlı olaraq üz-üzə, göz-gözə iclaslarda iştirak edə bilmirik. Bütün iclaslarımız onlayn bu şəkildə aparılır. Ümid edirəm ki, çox yaxın zamanda bu tip iclaslarımız bərpa olunar və biz yenə öz sevdiyimiz həmkarlarımızla birlikdə vaxtımızı keçirdərik. Patolog olmağın hansı üstünlükləri var? Birinci növbədə mən düşündüm ki, mənə Rəşad bu proqramı verəndə patolog olmağın üstünlüklərini soruşdu. Əslində, mən bu barədə heç düşünməmişdim, amma ilk ağlıma gələn şey oldu. Xəstələr ilə minimal təmas. Mən əslində sosial olaraq ünsiyyətçil bir insanım. Yəni, insanlarla ünsiyyət qurmağı sevirəm, amma xəstələr məncə bütün insanlardan biraz daha fərqli bir qrupdur və düşünürəm ki, xəstələr ilə təmasın az olması, yəni digər ixtisaslarla müqayisə etdiyimiz zaman, yəni tamamilə sıfır deyil, amma məncə obli ixtisaslara baxmış patologlar biraz daha az xəstələr ilə ünsiyyətdə olurlar. Bu, məncə bizim ixtisasın ən yaxşı tərəflərindən biridir. Sabit iş qrafiki nədir bu? Bayaq da qeyd etdim, yəni gecə növbəsi yoxdur patologiyada və yaxud da gecə xəstənin zəng vurub sizi çağırması kimi bir vəziyyət ola bilməz və yaxud da gecə xəstənin ağırlaşıb sizin xəstəxanaya getmək kimi bir məcburiyyətiniz olmur. Bu baxımdan patologiya məncə rahat bir sahədir. Evdə və yaxud da evdən işləmə imkanı. Bayaq sizə o prosedurları göstərdim. Mikropreparatlar hazır olduqdan sonra biz onları müayinə edirik mikroskopda. Evdə bir mikroskopumuz varsa, biz əslində o mikropreparatları rahatlıqla evə gətirib, evdə müayinə edə bilərik. Bəzən ola bilər, yəni, keçsiz ola bilər insan, yəni işə getmək fürsəti olmaz, işə getməsi üçün münasib olmaz. Bu hallarda əlbəttə ki, patologiya məncə digər təbabətin digər ixtisas sahələrindən daha avantajlıdır. Evdə işləyə bilərsiniz.
Şimdi bilirsiniz ki bazı programlar var, Teamweaver kimi. Yani siz işteki kompüterinize koşulup evden mikropreparatlara bakıp oradan reylerinizi dert edebilirsiniz. Birçok halde yekün diagnozun formalaşmasında patoloji müstesna rola sahipti. Düşünün ki yani birçok ihtisastan olan sahelerin, tababetin birçok ihtisas sahiplerinin təyin edebilmediği birçok hastalığı patologlar təyin edirlər və bu diagnostika prosesini yekunlaşdırmış olurlar. Bunun verdiği həzz və zövq ilə işinizi apara bilərsiniz. Bu patologiyanın məncə ən mühüm üstünlükləridir. Eyni zamanda patologlar biraz yaradıcı insanlar olurlar. Yaradıcılıqla məşğul olanda əlbəttə ki, insan öz stresini də atmış olur. Bu şəkildə gördüyünüz kimi mikropreparatların üstündə oynaya bilirik və yaxud da nəyəsə bənzədə bilirik və bununla deməli əylənə bilirik eyni zamanda. Patoloq olmağın yaratdığı məhdudiyyətlər nələrdir? Düşünürəm ki, uşaqlıqdan etibarən, yəni bizim bizə təlqin olunan ya da bizim beynimiz canlandırdığımız həkim obrazı, yəni xilaskar bir həkim, xəstələri xilas edir, daima xəstələr ona minnətdar olurlar. Patologiya belə bir sahə deyil. Əgər sizin fikrinizdə bu tip bir həkim olmaq planlaşdırmışsınızsa, patologiya təəssüf ki, belə bir sahə deyil. Biz həmişə işin mətbəx hissəsindəyik, gizli qəhrəmanları. Çox vaxt xəstələr bizim adımızı belə bilmir. Bir çoxu bizim üzümüzü belə tanımırlar. Amma əlbəttə ki, siz yenə də deyirəm, insanlarla ünsiyyətdə sevmirsinizsə, bu əslində sizin üçün ideal bir peşə ola bilər. Qoxulu bir işdir. Çünki yenə də deyirəm, bizə formalin, ksilen kimi məhlullarla işləyirik. Doğrudur, müasir laboratoriyalarda bu qoxu minimalizə edilmək üçün bir çox şərait var. Amma sizin işləyəcəyiniz laboratoriya belə bir laboratoriya deyilsə əgər, onda bu sizi çox narahat edə bilər. Eyni zamanda təzə gələn materiallarda, xüsusilə həzm traktı üzvlərinin müayinəsi zamanı bu qoxu yenə sizdə problem yarada bilər. Bizim işlədiyimiz məhlulların bir çoxu Dünya Səhiyyə Təşkilatı tərəfindən 100% kanserogen məhlullar kimi təsdiq olunublar. Yenə də təkrar edirəm, əlbəttə ki, müasir şəraitdə bu təsiri minimalizə edəcək vasitələr var. Bu vasitələrdən istifadə edirsinizsə, bu maddələr sizə toxunmaz. Amma əlbəttə ki, az da olsa bu risk var. Mütəmadi olaraq mikroskopla işlədiyimiz üçün göz problemləri çoxdur patologlar arasında. Xüsusilə yaxından görmə yaranır. Uzağı pis görür patologların bir çoxu. Mütəmadi olaraq məcburi vəziyyətdə mikroskopa baxdığımız üçün onurğa problemləri olur patologlar arasında. Bu da yenə patologiyanın istəmədiyimiz, sevmədiyimiz tərəflərdir, belə deyim. Patologiya ixtisası nəyi əhatə edir? Bəs tarix etibarilə patologiya, əslində patoloji anatomiya adlandırılır bizdə hələ də. Patoloji anatomiya anatomik patologiyanı öyrənir. Yəni, quruluş patologiyasını öyrənmək ilə başlayıb, sonra işin içində histokimiyəvi müayinələr, yəni hüceyrələrin və toxumaların biokimiyəvi tərkibi və immun histokimiyəvi müayinələr, yəni immunoloji xüsusiyyətlər də daxil olur. Ona görə də anatomik çərçivədən çıxıb artıq patologiya və bu səbəbdən də patoloji anatomiya adlandırılan ixtisas sonradan patologiya adlandırılmağa başlanır. Son illərdə isə molekulyar genetik müayinələr işin içinə daxil olub və bu çərçivəni biraz daha genişləndirib və əlbəttə ki, autopsiyalar, yəni meyit müayinələri daxildir, hələ də deməli, davam edir, az da olsa patologların işinin müəyyən bir hissəsini təşkil edir.
Patoloji ihtisasının gələcəkdə iki mühüm dəyişiklik gözləyir məncə. Moleküler müayinələrin get-gedə daha da çoxalması gözlənilir. Artıq bəzi orqanların şişləri moleküler müayinələrin nəticələri nəzərə alınaraq təsnif olunmağa başlayıb. Və məncə bu bütün orqan və sistemlər üçün genişləndirilərək bütün orqan və sistemlərə tətbiq olunacaq və patologiyanın gələcəyi genetika ilə, moleküler müayinələr ilə birbaşa əlaqəlidir. Xüsusilə onkoloji patologiyanın, yəni şişlərin patologiyasından söhbət gedir. Və avtomatlaşdırma, yəni yenə tipli texnikanın inkişafı ilə patologiyanın da avtomatizasiyası aparılır. Amma bayaq da qeyd etdiyim kimi, insan gözünün dəqiqliyində ki, bir görüntü analizi sistemi hələ də yoxdur. Bəzən sual verirlər ki, bəs patologiyada belə bir şey yoxdur ki, kompüter baxsın, özü diaqnozu qoysun. Hal-hazırda belə bir şey yoxdur və yaxın gələcəkdə də olacağını düşünmürük. Yəni, patologiyada patoloji laboratoriya diagnostika sahəsi olsa da digər diagnostik metodlardan, yəni biraz daha insan əməyinin ön planda olduğu bir sahədir. Avtomatizasiya, avtomatik analiz sistemləri hal-hazırda yalnız servikal yaxmalarda, uşaqlıq boyun yaxmalarının screeningində şübhəli hüceyrələrin seçilməsi üçün istifadə olunur. Yəni, avtomat şübhəli hüceyrələri seçir, amma yenə də onları nəhayət etibarilə patoloq dəyərləndirir və onun bəd xasiləri, xoş xasiləri və yaxud da hansı xarakterdə olduğunu insan təyin etmiş olur, patoloq təyin etmiş olur. Tamamilə avtomatlaşdırılmış, tamamilə cihazların ixtiyarına buraxılmış bir patoloji müayinə metodu hal-hazırda yoxdur. Patoloq olmaq istəyən birisi birinci növbədə həndəsə biliyi olmalıdır. Qəribə səslənsə də. Çünki sizə ilk əvvəl danışdığım makroskopik müayinədə biz obyektləri, müayinə etdiyimiz obyektləri üç ölçülü görürük. Bizim oradakı məqsədimiz bu üç ölçülü obyektləri ideal şəkildə mikroskopik müayinə üçün iki ölçülü boyuta keçirməkdən ibarətdir. Ona görə də həndəsə biliyi burada çox mühümdür, çox vacibdir. Biz o aldığımız parçaları doğru almasaq, onu doğru şəkildə iki ölçülü deməli obyektə çevirməsək, onda bizim aparacağımız o müayinə də səhv olacaq. Görüntü yaddaşı əlbəttə ki, bir patoloqun çox yaxşı olmalıdır. Çünki tamamilə işimiz görüntüdən ibarətdir və o görüntülər bir arxivlənməlidir bizim beynimizdə ki, biz onları gələcəkdə istifadə edə bilək. Yüksək təfəkkür olmalıdır, malik olduğumuz bilikləri əlaqələndirmə bacarığımız olmalıdır. Və mən qeyd etdim, xəstələrlə ünsiyyət minimaldır patologiyada, amma biz bunu klinisist ilə apardığımız dialog ilə kompensasiya etməliyik. Yəni, klinisist ilə çox yaxın dost, çox yaxın iş bildiyimiz olmalıdır ki, o xəstəyə uzaqlığımız kompensasiya olunsun. Patoloqun stolüstü kitabları həddindən artıq çoxdur, amma iki dənə mühüm kitab var ki, bütün patoloqların stolun üstündə olmalıdır. Rozay və Akerman'ın cərrahi patologiyası və Sternberg'in cərrahi patologiyası. Bunlar iki ciltlik, biri iki cilt, biri üç ciltlik deməli kitablardır və təxminən 2000-3000 səhifə arasındadır. Kitablarımız əslində əyləncəlidir, bol-bol rəngli şəkillər var, sizin də təxmin edə biləcəyiniz kimi. Atlas tipində olan kitablardır. Bununla yanaşı bütün orqan və sistemlər üçün ayrıca kitablar var. Yəni, bu sadəcə bizim oxuduğumuz, malik olduğumuz kitabların çox cüzi bir hissəsidir burada olanlar. Hər sistem, hər orqan və sistemə aid bir kitab şəkli qoymuşam.
Elmi tədqiqatlarda patologiya müstəsna rola malikdir. Çünki bir çox elmi tədqiqat işlərinin, həm klinik, həm eksperimental tədqiqatların tərkib hissəsidir patologiya. İnsidentləri müəyyən etmək üçün istifadə olunur patoloji müayinələr, xüsusilə autopsiyalarda, yəni populyasiyada bir xəstəliyin nə dərəcədə, bir populyasiyada bir xəstəliyin nə dərəcədə yayıldığını göstərmək üçün autopsiyalar üzərində bu insidental çalışmalar aparılır. Müəyyən xəstəliyin prognozunu müəyyən etmək üçün tədqiqatlar, patoloji tədqiqatlar aparıla bilir. Yəni, bir müayənə metodunun spesifikliyini, sensitivliyini, negatif və pozitiv prediktiv dəyərini ölçmək üçün bu, deməli, ola bilər. Anda patologiya sahəsi bir çox yeni, nadir xəstəliyi də görə bildiyi üçün çox sayda case reportlar dərc etmək, yayınlamaq imkanları var. Mənim də əvvəldə qeyd etdiyi kimi, Rəşadın əvvəldə qeyd etdiyi kimi 150-yə yaxın, 150 civarında elmi məqaləm var. Bu məqalələrə siz Google Scholar'da baxa bilərsiniz, açıb oxuya bilərsiniz. Eyni zamanda PubMed'də ad və soyadımı yazaraq tapa bilərsiniz. Eyni zamanda ResearchGate-də, deməli, mənim adım olan səhifəyə daxil olub, orada mənim apardığım elmi tədqiqat işləri və məqalələrlə tanış ola bilərsiniz. Və son olaraq, bu çətin günlərdə həqiqətən belə bir tədbirdə iştirak etdiyiniz üçün hamınıza minnətdaram. Qarabağ Azərbaycandır və bütün əməllərimizdə, bütün gördüyümüz işlərlə harada oluruqsa olaq, öz ölkəmizi təmsil etdiyimizi unutmamalıyıq. Hamınızın iştirakı dəyərli idi. Hamınıza minnətdaram, hamınıza təşəkkür edirəm. Biz təşəkkür edirik Camal müəllim maraqlı prezentasiyamız üçün. İştirakçılardan sual vermək istəyən varsa, buyurun gözləyirik suallarınızı. Ona görə biz bir iki sual vermək istəyirik, mən özümə də maraqlıdır. Demək olar ki, tələbələrinizin hamımızın ən çətinliyi çəkdiyi mikroskopa baxanda ancaq çəhrayı göy nöqtələrin görünməsidir. Bunu daha da aydınlaşdırmaq üçün necə başlamalıyıq? Ümumiyyətlə, mikroskopu hardan incələməyə başlamalıyıq ki, harda nədir, necədir və nələrə fikir verməliyik? Birinci növbədə əlbəttə ki, biz orqan və toxumaların normal quruluşunu öyrənməliyik. Çəhrayı və bənövşəyi çox yaxşı əslində dedin. Bu bizim rutin istifadə etdiyimiz hematoksidin və eozin boyasıdır. Bütün mikropreparatlar ilk növbədə hematoksidin və eozinlə boyanır və o toxumanın profilini orada biz görürük. Ondan sonra o qeyd etdiyim əlavə müayinə metodları aparılır. Bəzən olur, xəstələr gəlib deyir ki, mən istəyirəm ki, birbaşa ən bahalı müayinəniz hansısa onu aparasınız, amma belə bir şey olmur əlbəttə ki. Yəni, rutin hematoksin, eozin dəyərləndirməsini apardıqdan sonra biz o müayinələri aparırıq. Burada əlbəttə ki, hematoksin, eozinlə toxumaların boyanma profili fərqlidir və bunlar əlbəttə ki, illərlə oxuyaraq və o toxumalara baxaraq burada yaratdığımız bir arxiv olur və o arxivi lazım gələndə istifadə edirik və təyin edirik ki, bu toxuma hansı toxumadır, burada bir patologiya var, yoxdur. Bütün bunlar hamısı əlbəttə ki, bizim mental arxivimizdə olan biliyə əsaslanır. Yəni, birinci, ikinci kurslara buradan deyək ki, histologiyan əvvəldən yaxşı olsunlar ki, əlbəttə, patologiya olmaq üçün mütləq normal histologiya biliyi vacibdir, mütləq olmalıdır. Anatomiya və normal histologiya. Sual yəni ki, patologiya ixtisasında mikrobiologiya ilə oxşarlığı vardır mı? Haradasa var, çünki ikisində də mikroskopik müayinə aparılır, ikisində də boyamalar aparılır o nümunələr üzərində. Oxşarlığı var əslində. Amma əlbəttə ki, profil fərqlidir. Mikrobioloji müayinələrdə yalnız mikroorqanizmlər müayinə olunur. Mikrobiologu orada toxumadakı dəyişikliklər çox maraqlandırmır və müayinə olunmur orada. Amma patoloji müayinələrdə
biz toxumalardakı dəyişiklikləri ön plana çıxarırıq. Bu əsnada biz mikrobları da görürük orada bəzən. Məsələn, mədə biopsiyalarında Helicobacter pylori'ni patologlar baxıb təyin edirlər. Yəni mikrobiolog baxıb dəyərləndirir. Çünki biopsiyalar bizə gəlir. Bu biopsiyaya baxmışkən Helicobacter pylori'ndə olub olmadığını biz təyin edirik və yaxud da qida borusunda gələn bir biopsiyada kandidanın olub olmadığını yenə bir patoloq təyin edir. Mikrobiolog təyin etmir. Yəni əslində bir-birinə yaxın sahələrdir, amma məqsəd və profil fərqlidir. Nuray xanım yazıb ki, Azərbaycan rezidenturasında bu sahə üzrə inkişaf yetərli olurmu? Bizdə ki, onlar rezidenturlar. Bizdə rezidentura 3 ildir hal-hazırda. Avropa və Amerikada maralamsa sayı bilirsiniz ki, 4 ildir bu şey, bu müddət. 3 il əlbəttə ki, biraz düşünürəm ki, azdır bunun üçün. Amma ölkəmizdə də mən rezidentlərlə yəni ilk işləməyə başlayan patoloji rezidentləri ilə, patoloji rezidentləri ilə ilk işləməyə başlayan və bu məqsədlə əslində ölkədəki ilk 5 başlı mikroskopu bizim hörmətli direktorumuz və kafedra müdürümüz Ədalət Həsənova birlikdə yazışmalarla deməli Türk İş Adamları Koordinatörlüyü Ajansından bizə hədiyə olundu bu yazışmalardan sonra bu 5 başlı mikroskop və o 5 başlı mikroskopla bu illər ərzində bir çox patoloq anatom yetişdirdik. Onlardan hal-hazırda işləyənlər var, şöbə müdürü vəzifəsini icra edənlər var, Almaniyada öz işini davam etdirənlər var, xarici ölkələrdə və bunlar əlbəttə ki, hamısı sevindiricidir. Düşünürəm ki, burada da kifayət qədər şərait var patoloji anatomiyanı öyrənmək üçün. Yetər ki, həvəs və patoloji anatomiyanın bir digər şeyi də xüsusiyyətlə odur ki, yenə deyəm, təbabətin əslində bütün ixtisas sahələri üçün bu keçərlidir, amma patoloji anatomi biraz daha çox kitablarla iç-içə. Yəni, bəlkə məsəl üçün bir cərrah ya da bir terapevt həftədə bir dəfə ehtiyac hiss edir kitabı açıb baxma, amma biz hər gün və bəzən gündə dəfələrlə kitabı açıb vərəqləməli oluruq. Daima kitablarla iç-içə olmalı. Növbəti sual Filan xanımındandır. Məhkəmə tibbi ekspertlər patoloqun iş arasındakı fərqlər necədir? Tam olaraq necə fərqlərini bir-birindən? Məhkəmə tibbi ekspertlər patoloq anatom və ya patoloq? Düşünürəm ki, çox fərqlidir. Çünki məhkəmə tibbi eksperti və patoloji anatomiya birləşdirilməsində yeganə şey autopsiya vardı. Yəni, meyit müayinəsidir. Bir də o meyitlərdən alınan nümunələrin təkrar histopatoloji, yəni mikroskopik müayinəsi aparılır. Bu da yenə patologiyanı maraqlandıran bir sahədir. Onun xaricində məhkəmə tipdə ekspert və patoloji anatomiya bir-birindən fərqli ixtisas vardır yəni əslində. Mahan Alimov yazır, bu sual mənə də maraqlıdır. Patologiyada bölüm var mı? Məsəl üçün kimsə ürək üzrə, böyrək üzrə bölümünü müayinə edir, yoxsa patoloq ümumidir? Və yaxud məndə də bu sual var. Yəni, patoloq bir sahə üzrə ixtisas aşağı yaxşıdır, yoxsa bizdək kimi və yaxud dünyada da var bütün sistemləri bilsə? Çox maraqlı sualdır həqiqətən və çox aktual sualdır. Əlbəttə ki, patologiyanın içində alt ixtisas qrupları var. Bu xarici ölkələrdə də yalnız böyük mərkəzlərin edə bildiyi bir şeydir. Çünki patoloq ixtisası bütün dünyada çatışmayan bir ixtisasdır. Yəni, patoloq olmaq istəmirlər insanlar çox vaxt. Ona görə də bizim ölkəmizdə də patoloq sayı həddindən artıq azdır. Dünya Səhiyyə Təşkilatının tövsiyələrinə görə bizim ölkəmizdə hal-hazırda 220 patoloq olmalıdır. Amma hal-hazırda aktiv işləyən cəmi bütün ölkə üzrə deyirəm 20-25 patoloq var. Yəni harca 10 dəfə azdır. Ona görə bizim patoloqlara ehtiyacımız var. Əlbəttə ki, bir mərkəzdə kifayət qədər patoloq varsa,
bu alt ixtisaslar üzrə bölünmək çox-çox yaxşı olardı. Biri böyrəyə baxardı, sən dediyin kimi, biri qaraciyərə baxar, biri beynə baxar, biri ürəyə baxar və s. Bu ideal olan budur əslində. Amma əlbəttə ki, yenə də deyirəm, əgər patoloq çatışmazlığı varsa, bir patoloq məcburdur ki, bütün orqan və sistemlərə baxsın. Suala görə təşəkkür edirik. Sizə də cavabı görəmədim. Xaliq Rəcəbi yazır mühazirə üçün təşəkkürlər. Frozen section hansı hallarda yetərsiz qaldığı olurmu, yoxsa dəqiqliyi standart üsulda eynidirmi? Frozen section-da xətalarımız ola bilər. Çünki bu yekun müayinə metodu deyil. Yəni, buradakı məqsədimiz cərrahı o an istiqamətləndirməkdən ibarətdir. Çünki burada bizim tətbiq etdiyimiz təqib protokolu tətbiq olunmur. Yəni, dondurub kəsilir o nümunə. Dondurduğumuz zamanda sözsüz ki, toxumada müəyyən dəyişikliklər olur və biz bu dəyişikliklər çərçivəsində və bu məhdud şeydə dəyərləndiririk o nümunəni. Əlbəttə ki, bir çox hallarda xəta olmur. Bu, əlbəttə ki, təcrübə ilə əlaqəli də bir məsələdir. Amma tək-tük də olsa xətaların olduğu müşahidə oluna bilər. Həmçinin Frozen Selection üslu bəyanədə histopat səhifəsi var, bəlkə izləyənlər var. Orada da onun haqqında tam mexanizmlər haqqında məlumat vermişik istəyən oxuya bilər. Ləman Həsanlı yazır. Prezentasiya və ətraflı izah üçün çox sualım müəllim. Sualım belədir ki, material kimi bütün bir orqan gəldikdə ondan preparatın hazırlama mexanizmi necə olur? Yəni, orqanın hansı hissəsindən preparat hazırlanacağına necə qərar verilir? Bütün bir mədə gəldikdə və yaxud nəsə gəldikdə? Çox üzr istəyirəm. Mənim şahım bitir. Bunu baxım. Deməli, yenə çox gözəl bir sualdır. Buradakı yanaşma prinsipimiz belədir. Deməli, kiçik orqan və toxumalar arzu olunandır ki, bunun hamısı müayinəyə alınsın, mikroskopik müayinəyə götürülsün. Amma əgər əlbəttə ki, böyük bir orqan gəlibsə, məsələn, bir nefrektomiya gəlib, bir bütöv bir böyrəkdir, bütöv bir qaraciyər gəlib, bəzən 3-4 orqan birlikdə alınır, xəstədən göndərilir. Burada makroskopik müayinənin əhəmiyyəti ön plana çıxır. Yəni, makroskopik müayinə adi gözlə biz xəstəlikli hesab etdiyimiz yerlərdən nümunələr alırıq və mikroskopik müayinəyə ancaq həmin hissələr cəlb olunur. Əgər bu bizi qani etmirsə, yenidən geri dönürük, o materiallar atılmır, o materiallar hamısı saxlanılır. Müayinəyə alınmayan hissəsi də saxlanılır. Oradan yenidən təkrar parçalar alıb götürürük. Bəzi nadir orqan və toxumalar var ki, makroskopik olaraq adi gözlə onlarda xəstəlikli olan hissəni sağlam hissədən ayırd eləmək çətindir. Məsələn, prostat bəzidə. Belə olan halda radikal prostatektomiyalarda bütün prostatın hamısı elə ilk dəfədən müayinəyə götürülür. Amma digər orqan və sistemlərdə yenə də təkrar edirəm, bu individual bir şeydir. Yəni, patoloqun yanaşması ilə əlaqəli bir məsələdir. Mən məsələn sevirəm ki, çox sayda parça alın, orqanın əgər götürə bilirəmsə hamısını götürüm. Amma əgər bu mümkün deyilsə, çox böyüksə, onda o xəstəlikli hissənin hamısını götürməyə çalışıram və özümü sığortalayıram o şəkildə. Mikrofonun bağlıdır, Rəşad. Gülsüm İmanova yazır. Patoloq olaraq indiyə qədər rastlaşdığımız ən maraqlı hadisə. Patoloq olaraq rastlaşdığım ən maraqlı hadisələr, maraqlı hadisələr çox olub əslində. Bunlar həm autopsiya materiallarında gördüyümüz hadisələr olub, həm də biopsiyalarda gördüyümüz hadisələr olub. Bizi ən çox təəccübləndirən kostipaybomalar olur. Kostipaybomalar nədir? Bunlar daxili boşluqlarda unudulub qalan
cerrahi sargı materyalları, cerrahi aletlerdi. Hansı ki sonradan inkapsülasiya olur ve özünü şiş kimi gösterir. Təxminən bu vaxta qədər 10 xəstədə mən bunu müşahidə etmişəm. Bizə şiş kimi, neoplastik proses kimi kəsilib göndərilib, amma içindən qayçı çıxıb, içindən bint çıxıb, içindən müxtəlif cərrahi vasitələr çıxıb. Bunun xüsusi adı var patologiyada, gossipiboma deyirlər buna. Bununla birlikdə uşaqda, yeni doğulmuş bir uşaqda yanağın şişi adı ilə bir nümunə göndərilmişdi bizə. O materialı biz müayinə edərkən, makroskopik müayinədəcə məlum oldu ki, uşaq quş tükündən hazırlanmış bir balışdan istifadə edilərmiş. O quşun lələklərinin də ucu bəzən çox iti olur, bilirsiniz. O lələklərdən biri uşağın dərisinin altına girmişdi və orada qalıb, iltihablaşıb, şiş kimi özünü göstərmişdi. O hadisə maraqlı idi. Bir xəstəmizdə kibrit çöpü udulmuş xəstə. O gedib yenə bağırsağın divarını deşmişdi və orada bir infiltrat əmələ gətirmişdi. Yenə bağırsağın şişi diaqnozu ilə əməliyyat olunmuşdu. Biz oradan o kibriti tapanda çox təəccüblənmişdik. Və keçən həftələrdə yenə bir uşaq xəstə, bunun sağalmayan bir yarası var boynunda. Yenə əməliyyat olunur, o yara infiltratif toxumalar kəsib bizə göndərilmişdi və onun içində milçək sürfələri tapmışdı. Yəni milçək sürfə qoyub həmin toxumalara və onlar orada artıb toxalaraq özünü şiş kimi göstərmişdi. Bunlar yadımda qalan ən maraqlı hadisələrdir. İmmun histokimyəvi analiz haqqında məlumat verə bilərsiniz mi? Leyla Naminova yazır. İmmun histokimyəvi müayinələr bayaq da qeyd etdim. Rutin müayinə metodumuz deyil. Bütün xəstələrə tətbiq olunan bir metod deyil. Əsasən onkoloji xəstələrdə istifadə olunur bu müayinə metodu. Şişin tipinin müəyyən olunmasında bəzən bəd xəstəli, xoş xəstəli ayırt etmək edə bilmədiyimiz zaman hematoksiniya əzindən bu müayinə tətbiq olunur. Bəzən şişin nə dərəcədə sürətli böyüdüyünü bilməyimiz üçün tətbiq olunur. Tamamilə toxumaların antigen xüsusiyyətlərinə əsasən, yəni protein tərkibinə əsasən əsaslanan bir müayinə metodudur. Yenə də təkrar edəm, onkoloji xəstəliklər üçün əsasən tətbiq olunan bir müayinə metodudur. Düşünürəm ki, cavab verə bildim. Nəzrin Səfərova yazır ki, patolog əgər mikroskopla verilən patoloji material, mikroskopla verilən patoloji materiallarda dəyişikliyi görmür, ancaq orqanizmdə patoloji proses varsa, buna məsuliyyət daşıyır mı? Xeyr, biz patolog tamamilə müayinə etdiyi bioloji obyekt nədirsə, ondan məsuldur. Bizim işimizin bir yaxşı tərəfi də odur ki, arxivləyə bilirik biz gördüyümüz işləri. Yəni o mikro preparatlar arxivlənir və sabah bir problem çıxarsa, sabah belə bir malpraktis, belə bir iddia olarsa, onda biz həmin o mikro preparatları qoyuruq ortaya ki, baxın, mən bunu müayinə etmişəm və buna əsasən cavab vermişəm. Tamamilə doğrudur, olur belə hal ki, xəstəlikli hissə qalır orqanizmdə, biopsiya başqa bir yerdən alınır. Onda əlbəttə ki, biz orada həmin o xəstəliyi görə bilmirik və bu da klinik uyğunsuzluğa gətirib çıxar. Yəni, yenə də təkrar edəm, burada patoloqun klinisistlə sıx, mən işlədiyim bir çox klinisistlərlə yaxın dostam və çox sıx təmas halındayıq. Yəni, mütəmadi olaraq xəstələr barədə bir-birimizlə danışırıq, bir-birimizlə soruşuruq. Belə olduğu halda bu xətaları minimalizə etmiş oluruq. Yəni, boynumuzdan atmamalıyıq ki, mən bundan cavab deyəm, buna cavab verim. Əgər belə bir şeydən şübhəli qalırıqsa, mütləq klinistə zəng vurub, bax, sən belə düşünürsən, amma burada bu şey yoxdur. Bəlkə təzə bir biopsiya alasan deməyimiz mütləqdir. Rubiya xanım yazır ki, neyropatoloq nevrolojiyanın yanındadırmı, yoxsa patologiyanın?
Neuropatolog. Bak, nevroloji ama yanında aldı yoksa patoloji. Nevropatolog dediğimiz beyin şişlerine bakan patolog biz nezarda tutur ama nevrolog yanında düşünürüm ki ihtisası nevropatolog adlandırılır yani klinisistler de bu terimini istifade edirler. Bizim böyle diyeyim, suala böyle cevap vereyim. Bizim ihtisasımızda da alt ihtisas olarak nevroloji patoloji yani sinir sisteminin patolojisi sahası var. Ama klinistler de istifade edirse bu terimini ona bir şey diyebilmeyeceğim. Maralı bir sual var Merdim. Klinik hekimlerin sehflerini patologlar müeyyen edebilir. Bəs patologların sehflerini kimler müeyyen edir? Başka patologlar. Kısa da mümkün. Növbəti sual yazanlar var mı? Kimin de belki sualı var. Patologiya size göre en büyük imkanı nedir? Patologiyanın en büyük imkanı ben düşünürüm ki patologiyanın en büyük imkanı kısa müddət ərzində çoxlu sayda xəstə müayinə edə bilmə imkanımızdır. Məsələn deyirəm, siz bir ixtisaslaşma kursuna gedirsiniz, başqa bir sahəni götürün. Tutaq ki, cərrahiyyədən bir ixtisaslaşma kursuna gedirsiniz. O müddətdə nə qədər xəstə gələcəksə o şöbəyə, siz o xəstələri görəcəksiniz və o əməliyyatlarda iştirak edəcəksiniz. Amma patologiya, yenə də deyirəm, bizim ən böyük üstünlüyümüz o nümunələrin arxivlənməsidir. Siz gedib bir şöbədə bir ay qala bilərsiniz və onların 10 il, 20 il əvvəl baxdığı mikropreparatlara baxıb təcrübənizi artıra bilərsiniz. Düşünürəm ki, yəni, bu bizim ən böyük avantajımızdır. Yəni, zamana bağlı olmadan çox sayda xəstə müayinə edə bilməyimizdir və təcrübəmizi bu şəkildə qısa müddət ərzində artıra bilmə imkanımızdır, düşünürəm. Sual vermək istəyən var, səsli buyurun. Mən sualımı səsli vermək istəyirəm. Buyurun. Deməli, doktor, 6-cı kurs tələbəsiyəm. Mən keçən illəri bir konferansda iştirak elədim, orada patologiya workshopunda iştirak elədim və oradan çoxlu tələbələr də gəlmişdi başqa ölkələrdən və onlarda da gördüyüm qədərilə o qədər yaxşı bələd deyillər, yəni histopatoloji bu image, yəni bu gördüyümüz görüntülərlə o qədər yaxşı tanış deyillər və bizim universitetdə də yəni təlimin o qədər yaxşı keçirildiyini düşünmürəm. Siz nə məsləhət görürsünüz ki, tip tələbələri, yəni öz üstündə necə işləyə bilərlər? Ümumiyyətlə işləməklərinin ehtiyacı varmı? Yəni patoloq olmayacaqlarsa bu histopatoloji görüntülərin əzbərə bilməklərinə ehtiyacları varmı? Ya da yox varsa siz necə məsləhət görürsünüz ki, bunu tələbələrə öyrədə bilək ya öyrənə düşünlər? Çox qəşəng sualdır. Sözün düzü mən şəxsi fikrimdir. Bunu deyəndən sonra məni daşa da tuta bilərlər, amma mən düşünürəm ki, histoloji görüntülər və ümumiyyətlə patoloji mikropreparatların görüntüləri, əgər patolog olmayacaqsınızsa, sizə həyatınızın heç bir nöqtəsində lazım olmayacaq. Deyək ki, təməl prinsipləri də hətta öyrəndiniz ki, məsələn, bu epitel toxumasıdır, bu sümük toxumasıdır. Yəni, bu sizə nə işinizə yarayacaq? Yəni, düşünürəm ki, məsəl üçün, patoloq olmayan birisi üçün bu məlumatlar lazım deyil. Yəni, bilməyiniz, o görüntüləri tanımağınız daha doğrusu. Əlbəttə ki, siz teorik olaraq bilməlisiniz, neçə növ toxuma var, toxumalar harada yerləşir və s. Amma görüntü olaraq, necə ki, mən
bir çox radioloji yani köbut şeyleri baxıb oxumaq olar, amma spesifik radioloji görüntüləri bilmirəmsə və mənə çox da lazım olmursa, bir radioloqa ya da bir cərraha da bu ya da bir terapevtə də bu görüntülər çox da lazım olmayacaq və artıq yüklənmə ola bilər yəni həmin şəxslər üçün. Ona görə düşünürəm ki, çox vacib deyil onlar bilmək. Əgər patoloq olmayacaqsa deyirəm. Özür dilerim, çok vaxt biz bu House'da falan bak, görürdük, oradaki işleyenler hem cerrahi ameliyatlara girir, hem de patologiyalara bakırdılar. Yani hem case'leri, diagnozunu koyurdular. Yani böyle bir, yani mu böyle bir şeyler? Gerçekten böyle bir şey yoktu. Yani dünyanın hiçbir yerinde bir adam hem ameliyat edersin, hem mikroskopa bakıp diagnoz koysun, eyni bir insan. Belə bir şey mümkün deyil. Japonya'da mədə bağırsaq mədə xərçəngi dadı, qida borusu və mədə xərçəngi çox yayıldığı üçün bir ara təklif olundu və orada düşünürəm ki, hələ də var, az sayda da olsa, endoskopist patoloq var. Çünki o qədər çox olurdu ki, xəstə o biopsiyanı almaq, patoloqa göndərmək, sonra o cavabın alınması. Yəni, onlar o biopsiyanı, endoskopistlər biopsiyanı alıb, özləri də dəyərləndirirdi. Yalnızca mədə və qida borusundan söhbət gedir əlbəttə ki. Bu, amma özünü doğrultmadı. Çünki bir insanın, yəni, düşünürük ki, sadəcə mədə və qida borusu baxacaq. Amma belə bir şey yoxdur. Yəni, mədə və qida borusu bir orqana baxması üçün belə bütün təməl patologiyanı bilməsi lazımdır əzbərə. Və üstəlik bu mədə və qida borusunda ola biləcəyi variasiyaları bilməlidir, orada olacaq bütün xəstəlikləri bilməlidir və üstəlik mükəmməl bir endoskopik müayinə aparmalıdır. Bu, belə bir insanın yetişməsi çox-çox daha çətin başa gəlir, nəinki bir patoloqun yetişməsi və yaxud da ayrılıqda bir endoskopistin yetişməsi. Ona görə də bu cür kombinə olunmuş ixtisaslar, təşəbbüslər oldu bəzi ölkələrdə, amma özünü doğrultmadı. Leyla, sualın var ayrı yoksa növbəti suala keçin. Növbəti sual. Maddi cəhətdən digər həkim. Belə bir sual gəlir. Səsin qırıldı arada Rəşad, eşitmədi. Maddi sözünü eşitmədi. Səsin gəlir indi. Aha. İndi gəlir. Maddi cəhətdən digər həkim cərrahlara nisbətən bərabər qazanc əldə etmək olurmu? Əslində, baxın, bu məsələyə mən toxunmaq istədim. Bilirdim belə bir sual gələcək. Bu məsələyə toxunmaq istədim çıxışımda. Bu o qədər nisbi bir şeydir ki, yəni inanın, ya özüm də cavabını bilmədiyim üçün fikrimdən daşındım. Çünki siz elə bir cərrah ola bilərsiniz ki, ayda bir dənə əməliyyat edərsiniz ya da iki dənə əməliyyat edərsiniz və ona müvafiq qazanc əldə edəcəksiniz. Amma elə bir patoloq ola bilərsiniz ki, ay ərzində minlərlə xəstə müayinə edərsiniz və sözsüz ki, qazancınız ona uyğun olacaq. Yəni, bu çox nisbi bir şeydir. Əlbəttə ki, insanın özündən asılıdır. Özündən asılıdır həkimin bir sözü. Tamamilə, yəni çox yaxşı bir patoloq olub, bir cərrah da qoyuruq adını, amma əslində məsələn başqa ixtisas sahələrində fərqi yoxdur. Çox yaxşı maddi gəlir əldə edə biləcək səviyyədə bir patoloq da ola bilərsiniz. Amma yenə deyirəm, elə bir yüksək gəlirli bir ixtisas sahəsi seçə bilərsiniz ki, orada çox özünüzü doğrulda bilməzsiniz və gəliriniz çox az olar. Amma əlbəttə ki, bütün günü işləyən, xəstə sayısı çox olan bir cərrah qədər patoloqun maddi gəlir əldə etməsi mümkün deyil. Yəni, əgər o ikisini müqayisə ediriksə, yəni çox yaxşı işləyən bir cərrah və çox yaxşı işləyən bir patoloq, cərrah hər zaman daha çox maddi gəlir qazanma imkanı var, nəinki patoloq. Amma bunun müqayisə etdiyimiz zaman cərrahın o yaşadığı stres və gün rejiminin o şəkildə olması və patoloqun mən sizə təqdim etdiyim şəkildəki gün rejimi
Yani bu tamamıyla individual bir şeydi. Eğer insan tüm maddiyat ön plandaysa sözsüz ki o biri taraf daha ağır gelecek. Yok eğer rahatlığı, ailesine vakit ayırmak istiyorsa, daha çok gezmeyi, daha çok yerler görmeyi istiyorsa bu bu taraf daha ağır gelecek. Yani tamamıyla bundan ibaret. Fidan Qarimov yazır. Məlum, çoxumuz eynək taxırıq. Eynək taxan insanlar üçün mikroskopda işləmək nə dərəcədə çətinlik yaradır? Bu görmə qabiliyyətini içərisini azaldır mı? Eğer siz gözünüzdə eğer spesifik bir patologiya yoxdursa, məsələn, ləkə şəklində bir körlük və yaxud da görməni məhdudlaşdıran hər hansı bir patologiya yoxdursa, bu sizə mani olmaz. Məsələn, mənim gözlərim, məndə yaxından görmədir, uzağı pis görürəm mən. 2,75-dir biri, biri də 2,5-dir. Amma yəni eynəksiz tamamilə sərbəst şəkildə mikroskopik müayinə aparılır. Eynəklə də apara bilərsiniz mikroskopik müayinəni. Yəni eynəklə də aparmaq mümkündür. Əlbəttə ki, nə qədər çox baxırsınızsa mikroskopa, bu sizin gözlərinizi biraz da şey edir. Yəni yaxından görmə yaradır, belə deyim, mikroskopa çox baxmaq. Üstəlik, bunun artıq mikroskop tərəfindən çıxmışıq. Bir də ondan sonra kompüterdə o raporların hazırlanması, onların yoxlanılması və s. gəlir. Yəni, bütün bunlar hamısı yaxından görmə tələb edən işlərdir. Ona görə də gözlərinizdə biraz problem olacaq. Yəni, bunu göz önünə alın. Rumiyyə İbrahimli yazır, siz bir çox ölkələrdə konferanslarda olmuş, təhsil sistemini görmüş biri olaraq. Bugünkü gündə Azərbaycanın başqa ölkələrlə müqayisədə patologiya ixtisasında nəyinsə geri qaldığını düşünürsünüzmü? Qalırsa harada və nəyə görə geri qalır? Yəni bizdə patologiya ixtisası digər ölkələrdən nisbətən. İxtisas təhsilindən söhbət gedir, yoxsa universitetdəki təhsildən söhbət gedir? İxtisas olaraq, patologiya ixtisası olaraq. İxtisas təhsilindən söhbət gedir. İxtisas təhsilində belə deyim, bizim ölkəmizdə hal-hazırda tətbiq olunmayan yeganə patologiya sahəsində yeganə məsələ molekulyar patologiyadır. O da artıq son dövrlərdə Milli Onkoloji Mərkəzdə deməli genetik laboratoriyanın tərkibində aparılır o müayinələrində bir hissəsi. Yerdə qalan bütün müayinə metodları, sizə sadaladığım immunistokimiyəvi, histokimiyəvi müayinə metodları, rutin müayinə metodlarını artıq demirəm, frozen section, mənim hal-hazırda işlədiyim laboratoriyada tam təşəkküllü şəkildə yerinə yetirilir və əlbəttə ki, ixtisas təhsilini o rezidentin harda alması da özünüz bilirsiniz, məsəl üçün, bütün ixtisaslarda elədir. Elə bir ixtisas sahəsi var ki, müəyyən xəstəxanada daha yaxşıdır. Orada daha yaxşı tədris olunur. Amma başqa bir yerdə daha belə deyim, daha az vaxt ayrılır rezidentlərə və s. Bununla da əlaqədar bir şeydir. Düşünürəm ki, bizdə bu sadəcə ilin az olması, yəni 3 il olması sıxıntılıdır. Bir də düşünürəm ki, məhkəmə tibbi ekspertizası ixtisası ilə eyni bir ixtisas kimi verilməsi biraz problemdir. Yəni, əslində, xarici ölkələrdə ayrı ixtisaslardır onlar. Bunlardır. Bunlar da düşünürəm ki, gələcəkdə həll oluna biləcək məsələlərdir. Yəni, rezidentlər üçün ideya olan nə olacaqsa, o olar. Amma yəni, patologiya təhsili ümumiyyətlə Avropada da, Amerikada da, Türkiyədə də son 10 ildə, son 20 ildə formalaşan bir sahədir. Çünki əvvəllər onlarda da patologiya çox sevilən sahə olmayıb. Hətta İsveçdə 3-cü kurs tələbələrinə CIPS və PİB partiləri verilib patoloji anatomik kafedralarında ki, onları o ixtisasa necə deyim, bu ixtisasın da var olduğunu tələbələrə göstərmək üçün bizdə belə bir şey mümkündür mü bilmirəm, yəni təsəvvürümü belə gətirmirəm, amma düşünürəm ki, buna ehtiyac olmadan da yəni tələbələrə bunu sevdirə bilərik və
mükemmel tədrisdə olma bilər patoloji anatomiya elmində. Patoloji elmi, patolojiyanın elm kimi inkişafı üçün bir layihə etsəniz necə bir şey olardı? Gizlin deyilsə, belə bir şey olur. Patologiyanı elin kimi Azərbaycanda və dünya səviyyəsində inkişaf elətdirmək üçün. Yəni, patologiyanın əslində elm kimi inkişaf eləmək üçün bir layihəyə ehtiyacı yoxdur. Çünki patologiya özü inkişafa açıq bir sahədir. Yəni, sizə bayaq qeyd etdiyim kimi, molekulyar patoloji müayinələrin də tətbiq olunması ilə birlikdə bütün patologiya artıq o istiqamətə doğru gedir. Mən də yəqin ki, bir layihə hazırlamalı olsam, molekulyar patologiya əsaslı bir layihə olardı bu. Ağciyərdə, yoğun bağırsaq xərçəngində, melanomalarda artıq bu tədqiqatlar aparılıb və özünü doğruldub. Tamamilə xəstənin sağalması ilə süd vəzi xərçəngində əsas şey olmuşdur. Xəstənin tamamilə sağalması ilə nəticələnən müalicə protokolları hazırlanıb bu tədqiqatlar sayəsində. Düşünürəm ki, digər orqanlar üçün də belə tədqiqatların genişləndirilməsi ilə artıq onkoloji xəstəliklər problem olmaqdan çıxacaq və patologiyanın da inkişafı yalnız bu istiqamətdə görürəm. Evdən işləmək imkanı ancaq özəl müəssisələrdə işləyən zaman mümkün olur. Özəl müəssisədə də hər bir işçiyə bəzi günlər evdən işləmək imkanı tanınır mı? Belə bir sual yəni. Dövlət əlbəttə başa düşürəm, yəni dövlət müəssisəsində müəyyən bir iş qrafiki var, o ona tabe olma. Özəl müəssisələrin də belə bir iş qrafiki var. Yəni bu mən dediyim onsuz da istisna hallar üçündür. Yəni bu o demək deyil ki, patoloq istədiyi vaxt işə getməyəcək, evdə oturub işini görəcək. Belə bir şey yoxdur. Amma istisna hallarda məsələn özümü pis hiss edirəm, işə gedə bilməm, amma eyni zamanda məndən cavab gözləyən xəstələr var. Bu halda evdən işimizi görə bilərik mənasında demişdim əslində. Amma sözsüz ki, dövlət müəssisələrində olduğu kimi özəl müəssisələrində bir iş qrafiki var. Yəni buna tabe olmaq məcburiyyətindəyik. Amma gecə növbəmiz yoxdur. Yəni gecə çağırılma ehtimalımız yoxdur. Bunlardan rahatıq. Növbəti sual var mı? Məncə yoxdur. Bu uzun webinar üçün təşəkkür edirik Cəmal müəllim təşrifinizi qəbul etdiyiniz üçün. Düzdür, halımızda internet problemləri var məlum səbəblərə görə və bu günlər bizim üçün bir tarix, həqiqətən şanlı bir tarix yazır Azərbaycan ordusu. Azərbaycan ordusuna uğurlar arzu edirik hər birimiz. Tezliklə necə deyərlər, Qarabağdan belə bir webinarlara, məhz Xankəndi Dövlət Universitetinin tibb fakültəsi olsa, oradan məhz belə bir webinarlarla qoşulaq. Bir dənə sual gəlib sonuncu olaraq, müayinələrdə təslimata uyğun gəlməyən preparatlar çox olur mu? Sonuncu belə bir sual gəlib, onunla da yetkin sıra. Nəyə uyğun olmayan, üzr istəyirəm? Müayinələrdə təslimata uyğun gəlməyən preparatlar çox olur mu? Belə halda klinistin yanaşması necə olmalıdır? Yəni, kitabda olmayan və yaxud təslifatda olmayan preparat. Alınma şəklindən söhbət gedir hər halda. Yəni, təslifata uyğun olmayan şəkildə alınıb göndərilmiş biopsiya mı nəzərdə tutulur? Tam başa. Səsli verilə bilərsə, əslində səsli... Doktor, buyurun. Doktor, icazənizlə buyurun. Bir daha sualımı dəqiqləşdirmək istəyərdim. Məsəl üçün, bir şiş bölümlərini oxuyan zaman ən çox... Məsəl üçün, son bölüm gəlir ki, təsifət səbəbi bilinməyən şişlər. Belə bir, məsəl üçün, müayinə zamanı əgər onun klinik şəkli heç bir xəstəliyin, heç bir klinik şəklinə uyğun gəlmirsə, belə zaman klinisistin yanaşması xəstəyə necə olmalıdır? Ha, təsnif olunmayan şişlər. Bəli, bəli. Ha, təsnif olunmayan şişlər. Bir çox orqan və sistemdə belə şişlər var. Yəni, alt tipini verə bilmədiyimiz şişlər, təsnif olunmayan şişlər olur. Onkoloji xəstəliklərdən söhbət gedir hər halda. Bəli, yəni aslında. Onkoloji xəstəliklərdən söhbət gedir. Aha. Bu əlbəttə ki, onkoloqlara yönəltməli olduğumuz sualdır.
Ama biz daima onkologlarla onsuz da iş birliği içindeyiz ve daima bu kesler müzakere olunur. Düşünürüm ki onların standart protokolları var. Bu hallar için belirli standart protokolları var ve tətbiq etdikleri müalicə metodları var. Üzül istedim, sual veren şəxs belki de onkologdur, ben bilmirəm. Yani onun yerine danışmış olmuyum. Yoxsa tələb edin. Xeyr, onkolog deyiləm. Ha. Rezidentəm, terapiya üzrə. Ha, çox yaxşı. Onkologların bu şişler için de vahid protokolları var, onlar tətbiq olunur. Düşünürüm ki, o xəttdə, yəni o mənşəyi eynidir nəticə itibarilə o şişlərində. Yəni biz, belə deyim də, tamamilə adı bilinməyən, təsnif olunmayan bir şiş rapor edə bilmərik. Məsələn, biz deyirik ki, bu təsnif edə bilmədiyimiz renal hüceyrəli bir karsinomadır. Renal hüceyrəli karsinomanın şəffaf hüceyrəli variantı var, papillar variantı var, kromofob variantı var, amma bunun adını qoya bilmirik, hansı olduğunu bilmirik. Nəticə itibarilə onların da renal hüceyrəli karsinomalara tətbiq etdikləri standart bir yanaşma protokolu var. Həmin xəstəyə də o protokol tətbiq olunur. Düşünürəm ki, bu şəkildə olur. Çox sağ olun doktor. Təşəkkür edirəm məlumata görə və birinci bimara görə. Təşəkkürlər. Nican Qafarova, çox maraqlı webinar prezentasiya və ətraflı izah üçün təşəkkürlər. Necə oldu ki, məhz bu sahəyə marağınız yarandı? Ha, necə oldu bu sahəyə marağınız yarandı? Mən birinci kursda oxuyandan etibarən mikroskopum var idi evdə. Və o normal histologiya kafedrasında sizin baxdığınız bütün mikropreparatların məndə kopyası var idi, eynisi var idi evdə və mən bütün gün onlara baxırdım. Birinci kursdan yaranmışdı məndə. Mənim bu ixtisas seçməyimin əsas səbəblərindən biri yenə deyirəm, xəstələrlə çox ünsiyyəti sevmədiyim üçün. Yəni, belə deyim, bu sözüm səhv anlaşılmasın, yəni əlbəttə ki, hamımızın borcu xəstələrə xidmət etməkdir. Amma mən istədiyim şəkildə bir gün ərzində uzağı 2 ya da 3 xəstə ilə söhbət edə bilərəm. Yəni 4-cü xəstədə artıq o istədiyim şəkildə olmayacaq diyaloq, bilirəm bunu. Ona görə də bu ixtisas tam olaraq ona uyğundur. İkinci növbədə mən farmakologiyanı və dərman industriyasını qətiyyən sevmirəm. İkinci səbəb budur. Dərman şirkətləri və ümumiyyətlə yəni dərman industriyasını sevmədiyim üçün bizim sahəmizdə də yəni bu müalicə tətbiq etmədiyimizə görə bu sahənin mənə uyğun olacağını düşündüm. Üçüncüsü isə yenə də deyirəm, iş rejiminin bu şəkildə olması, yəni vahid iş qrafikinin olması məni ən cəlb edən xüsusiyyətlər oldu bu sahənin. Mikrofon bağlıdır. Yəni. Suallar məncə yoxdur, bu qədərdir. Bir tələbələrdən xahiş eləsək, qoşulanlardan kameralar açsa, bir xatirə şəkli yaratsa olar mı? Hə, çox yaxşı olar. Aha, mən bir söz deyə bilərəm. Təşəkkür edirəm. Buyur Leyla. Doktor, çox sağ olun. Doktor, həmişə bizim istəklərimizi qırmırsınız. Yəni, həmişə qəbul edirsiniz. Və bundan əvvəl də bizim sizin vasitənizlə skore mübadilə proqramlarını sizin vasitənizlə keçirmişdik. Siz xarici ölkələrdən sizin yanınıza tələbələr gəlmişdi. Onlarla bir yerdə araşdırmalar eləmişsiniz. Bəli, yəni, bəli. Yəni, bizim için çok hoş sevgili Nilay Metilli ile bizim çok uğurlu da olan bir layihemiz oldu. İki ya da üç yıl bundan qabaq sərf etmirəmsa sidik nümuneler üzerinde sidik ses xərçəngi olan xəstələrdir. Sidik nümuneler üzerinde morfometrik bir tədqiqat apardık. Çok da uğurlu oldu. Sonra onu bir İzmir'de keçirilen bir konferansta təqdim etdi. İndi de məqalə kimi yayınlanacak ve məqaləsi de yayınlanandı. Size de mütləq göndəririk onu. Doktor, bizim için çok hoş olar sizinle yine əməkdaşlığa devam eləmək. Bilirik ki, artık üniversite olmamamıza bakmayarak biz sizi elden vermek istemiyoruz.
sizle hala da emekleştirmek istedik ve bundan sonra da yine teze komandamız yaranıp onu sizlerle alaygaya geçip inşallah bundan sonraki mübadele programlarında sizinle işlemek istedik. Bunlar elbette detaylarını mütlak müzakere ederiz sizden. Bilirsiniz ki ben artık o rezident təhsilindən de uzaqlaşmışam, artık rezidentlerle de məşğul olmam ve bizim o deməli ben evvel işlediğim müəssisədə hal-hazırda çalıştığım müəssisədə de bunlar aparılır ama elbette ki bunlar bir müstəviyə oturdulmalıdır ki yani mütəmadi olsun. Bir gün, iki gün elbette ki olar ama mütəmadi olması için bunların bir müstəviyə sağlaması lazım. Mənim sonuncu sual var. Bəs resurs sizi cəlb edirdi mi? Onda da xəstə ilə ünsiyyət azdır. Sonuncu sualımız budur. Research onsuz da mənim işimin bir hissəsidir. Yəni mən bunu öz işimdən ayrı hesab etmirəm. Çünki biz tam tərsinə biz bu xəstələrə baxmasaq research edəcək bir əlimizdə material olmaz. Yəni bizim apardığımız tədqiqatlarda gündelik baktığımız xəstələrin nümunələri üzərində apardığımız tədqiqatların nəticələri də əslində. Yəni bu research bu sual əslində mənə çox verir və məni narahat edir. Niyə görə? Çünki demək ki universitetdə tələbələrə belə təlqin olunur ki siz ya research ilə məşğul olmalısınız ya da xəstə baxmalısınız. Yəni bunlar bir-birindən ayrı işlər deyil. Qətiyyən belə düşünməyin. Siz çox yaxşı bir klinik həkim olub, həm də research ilə məşğul ola bilərsiniz. Yəni, bu sizə mani olmur, əksinə, sizə kömək edən bir şeydir. Xəstələrlə iç-içə olub da research aparma ehtimalınız daha da artır. Ona görə də mən bunu onsuz da öz işimin ayrı bir şey olaraq görmürəm. Yəni, research daima elədiyim bir şeydir. Yəni, bu işə başladığım gündən etibarən içində olduğum bir prosesdir. Onda bir xatirə şərhləyir buradan ekran skrini ilə tələbələrinə xahiş edirsən. Kameralar açsa bilənlər açsın. Gözləyək. Məncə elə deyilsən bu qədər olacaq. Bir də gəl, bir də gəl, çəkin məni. Rübüyə sən oradan çəkə bilsən, birini də sən çəkən ehtimal. Bir daha mən webinara görə çox sağ olun. Həqiqətən vaxt ayırdığınız üçün. Mən çox təşəkkür edirəm. Ümid edirəm ki, hamınız üçün faydalı oldu. Yenə gələcəkdə belə layihələrdə, pandemiyasız bir dövrdə belə üz-üzə ola biləcək layihələrdə iştirak etmək ümidi ilə. Hamınıza çox təşəkkür edirəm dəyər vaxtınızı ayırdığınız üçün. Minnətdaram. Çox sağ olun. Çox sağ olun. Tələbələrə də qulaq asanlara da təşəkkür edirik. Yaxda kimi qulaq asanlar, daha maraqlı sual verənlər də həmçinin daha maraqlı keçməsində iştirak etdilər. Təşəkkürlər, çox sağ olun.